Allah Taaladan arzum var. Hər gəh mənə ömür veribsə yaşamağa, sağlam versin, xəstə edib heç kəsə möhtac eləməsin. Dedim, mən heç kəsə getmirəm. Mən yoldaşımı sevmişəm, sevirəm, ayrı, nə olsun, getmirəm. Bunlar qayıtıb, evlənib, dedim, ev yoxdur, evlənib, evlənib, mən onu sevirəm. Növbəti mühazirəmdə mən bu barədə ətraflı dayanmalıyam. Mütləq! I'm tired of it.